Moskva dünya xanımlarına örnək olan Peyğəmbər qızı 11 İmam anası xanım Fatimə Zəhranın mövludu günü qeyd edilib. Rusiya paytaxtındakı İslam mədəniyyət mərkəzində Umma Today saytı və Fatimə Zəhra cəmiyyəti tərəfindən təşkil edilən bayram tədbiri möminə qadınları bir araya toplayıb. Bayram şənliyində 500-ə yaxın möminə xanım iştirak edib. Tədbirdə çıxış edən Fatimə Zəhra cəmiyyətinin sədri Zemfira Məmmədova izzətli yaşamaq üçün hər bir xanımın xanım Fatiməni özünə nümunə seçməsi lazım olduğunu qeyd edib. Onu tanıyanlar üçün bu bir fəxridir, bu bir qeyrətdir, bu bir həyadır, bu bir namusdur. Mən cəmi Azərbaycan xanımlarına, fərqi yoxdur harada yaşayır, istəyir Rusiyada yaşasınlar, istəyir Azərbaycanda, istəyir Gürcüstanda, istəyir dünyanın hər bir yerində. Əgər istəyərlərsə, balaları xoşbaxt olsun. İstəyərlər ki, sirat-ı müstəqim olsunlar, istəyərlər ki, Sirat-ı müstəqimdə, Kövsər hovuzunun yanında, Peyğəmbərlərin yanında üzü ağ olsun, Fatimə Zəhra məktəbini keçməlidirlər. Xanım Zeynabın səbrini başa düşməlidirlər. O iki məktəbdən dərs almalıdırlar. Məclis bayram şənliyinə dəvət olunmuş Məryəm İlahi Nəğmələr qrupunun iştirakı ilə davam etdirilib. Mahnılar səsləndirilib, şiirlər oxunub. Xanım Fatimə Zəhra haqqında suallar verilib, cavablar alınıb. Bu gözəl gün münasibəti ilə Xanım Zəhranın, analar anası Xanım Zəhranın mövlud günü münasibəti ilə bütün xanımları təbrik edirəm ürəkdən. Ancaq onu deyə bilərəm ki, Xanım Zəhranın imanının hicabının 1%-ni Allah həm bizlərə, həm xanımlarımıza nəsib eləsin inşallah. Şəfaətini nəsib eləsin bizlərə. Tədbir iştirakçıları da öz təəssüratlarını, xanım Fatiməyə olan məhəbbətlərini qeyd ediblər. Фатима Зехра, ханым, является для нас очень светлым примером. Она очень чистый и хороший человек. Для нас яркий пример, для того, что девушки должны следить именно такими же поступками, деяниями своими же, как они должны одеваться. Для нас яркий пример, то, что должны вот современные девушки следовать ее деянию, поступками. Нам, женщинам, быть как в исламе, как Фатима Зехра, и идти как его сыновья, Хасан и Хусейн. Дай Аллах нам всегда быть в исламе и держать свою религию здесь, в Москве и во всем мире. Ханум Фатима Зехра для меня, естественно, это образец, это идеал женщины, к которому должна стремиться любая женщина. Ее довольство – это довольство Аллаха, ее гнев – она гневается гневом Аллаха, это мы знаем. Поэтому для меня просто несбыточная мечта достичь ее довольства. И для меня это она основной критерий женщины. Это великий праздник для нас, для всех женщин исламского мира. И я желаю всем мамам, всем женщинам, девушкам и бабушкам в этот день счастья, чтобы здоровья, чтобы они каждый день улыбались. Ведь это самое главное. Фатимә әзәмәт вә дәрәҗәдә элә бер уза зирвәгә сатып ки, атасы Расулуллах уның хакында буйрул. Хәйгатан, Аллаһ Фатимәнең разылыгына разы олур вә гәзәбенә гәзәпләнер. Иқбал Рүсәмов, Хикмәт Гөлвердиев, Интерас, Москва.